Adətən daimi qayğı görən oğullar anaya bənzər, daimi güvən hiss edən qızlar ataya bənzər insanla ailə qurur. Bu da uşaqlıqda alınan məmnunluq hissini yetkin yaşda da yaşamaq arzusudur. Bu fikri Baku City Hospitalın psixiatri Həlimə Qəmərlinskaya Araz FM-lə Səhiyyə Televiziyasının birgə layihəsi olan Sizin Doktor verilişində qonaq olarkən deyib. Ataların rolu təbii ki, yenə əgər təkrarlasaq, biz atanın rolu bir məni müdafiə edən bir şəxs kimi görürük. Ata güclüdür, ata məni həmişə qoruyar, ata yaxşı insandır, rol modeldir və sevgi olan ailədə atadan qız sevgi görürsə, o birincisi heç vaxt toksik böyümür. Toksik insan böyümür, narsist insan böyümür, nəyəsə daimi tələb eləsin və yaxud nəyəsə daimi sübut eləsin, sağlam bir mühitdə böyüyürsə, o kişilərə də hörmətlə yanaşır. Yox, əgər atadan bu şiddət görür, atadan bir aqressiyalar görür, qorxur onun evinə gəlməkdənsə, təbii ki, belə adam qeyri-sağlam mühitdə böyüyürsə, bu psixoloji normal olmayacaq və sonradan onun qurduğu münasibətlər, hansı ki, çalışacaq, təbii ki, problemli olur. Niyə? O daimi öz suallarına, uşaqlıqda qalan suallar, problemlər, nöqsanlar cavab axtarır və cavabları tapmasa bu insanda məmnun olmur. Elə bil, beynində bir model qura bilmir ki, bu insan tam fərqli insandır. Həmişə deyirlər ki, oğul gedir anaya oxşayan bir xanım axtarır. Niyə? Məsələn, xüsusilə ki, əgər ana ona daimi qayğı göstərir, daimi oğlanlar, 45 yaşı var, hələ də ona qayğı göstərirlər. Həmin oğlanlar o cür ananı... Hətta fiziki də elə adam axtarırlar, anıya bənzəsi. Bəli, bənzər. Həm də xasiyyətçi. Elədir. Qızlar isə atanın rolu əgər yaxşı idisə, ataya oxşar bir insanları və mən onu tez-tez oxşuyuram. Analar və qızları, atalar və oğulları, onlar arasında sağlam və zəhərli münasibətlərin növləri və kompromisə getmə şərtlərinə həsr olunan Sizin Doktor verilişinə Medical Media Life YouTube kanalında baxa bilərsiniz.